Sınaq 11-ci sinif 1-ci qruplar üçün B variantı və 8-ci sınaq güvən 2026-cı il üçün olan sınaqdır. 61-ci sualda 2 qat rabitə yaxın olan tərəfdən bilir ki, alkinlərdə nömrələnmə aparılır. Və birinci ilk növbədə ən uzun zəncir seçilir. Zəncir hər iki tərəfdən əgər zəncirdə karbon atomların sayı bir neçə tərəfdən eyni olarsa, şaxələnmə yaxın olan tərəfdən nömrələnmə aparılır. Və mütləq yadınızda saxlayın ki, C2H5 belə deyək də, qapalı şəkildə olan radikallar varsa onu açmaq lazımdır. Bu C2H5-i CH2, CH3 kimi göstərə bilərik. Baxıram 1, 2, 3, 4, 5. 5 dənə karbon belədir. 1, 2, 3, 4, 5. 5 dənə karbon aşağıya doğrudur. Mənə qalır ki, hansı tərəfdən nömrələnmə aparacaq? Düzünə mi götürüm, yoxsa aşağıya mı doğru götürüm? Təbii ki, aşağıya doğru olaraq götürəcəm. Niyə? Şaxələnmə yaxın olan tərəfdən nömrələyirəm. Aydın məsələdir. Ancaq ki, hansında şaxə çoxdursa o tərəfdən aparacaq. Əgər mən düz götürsəm, görəcəm ki, cəmi bir şaxə var. O da izopropid radikaldır. Düz götürsəm, yəni bu CH2, CH3 tərəfdən götürsəm, görəcəm ki, burada bir dənə radikal var. O da ki, izopropid radikaldır. Şaxələnmə çox olan tərəfdən nömrələməliyəm. Əgər karbon sayı eynidirsə. Onda üzü aşağı götürürəm ki, bu etil radikal, bu da metil radikal. Hər ikisinin adını verim. Nömrələyirəm. 1, 2, 3, 4, 5 nömrələdim. Və nömrələyəndən sonra harada kiçik radikal varsa, birinci onun adını demək lazımdır. Dördüncüyə nə birləşib? Metil. 4 metil. Üçüncüyə nə birləşib? Üçüncüyə etil radikal. CH2, CH3-ün adı etildir. 3 etil və əsas zəncirdə 5 karbon atomu var. Ona uyğun deyəcəm pentin və 2 qat rabitədə birinci karbon atomuna birləşib penten 1. Yəni bu cür formada adlandırmanı aparacaq. Ona da uyğun cavab olacaq 61-də D variantı. 62-ci sualda barium SO4 və natrium nitrat verilib. Euler-Ben diaqramına uyğun ifadələri müəyyən etməliyik. Baxıram birinci duzuma, baxıb görürəm ki, anion hissəsi qüvvətlidir, kation hissəsi zəifdir. Hidroliz məsələlərində yadımıza salaq qısaca hidrolizi. Biz bilirik ki, çöküntülər hidroliz etmir. Suda həll olan duzlar hidroliz edəcək. O da ki, əgər onun kation hissəsi və anion hissəsi hər ikisi qüvvətlidirsə, hidroliz etmir. Kation hissəsi nə zaman qüvvətli ola bilər? Əgər duz qələvi torpaq metalların hidroksitlərindən əmələ gəlibsə, onun kation hissəsi qüvvətli olur. Məsələn, kənara yazıram qələvi metallar hansılardır? Birinci qrupun metalları. Lityum, natrium, kalium, rubidium, cesium. İkinci qrupdan da qələvi torpaq metalları kalsium, stronsium, barium hesab olunur. Yəni deməyim nədədir? Əgər aktiv metal məsələn götürürəm, natrium, kation hissədədirsə, deməli onun katyonu qüvvətli olacaq. Anion hissəyə baxırıq. Anion hissədə də qüvvətli turşular hansılardır? Sulfatdır, xloriddir, bromiddir, yodiddir, yəni H2SO4, H-xlor, H-brom, H-yod, HNO3 və perxlorat, yəni H-xloro4. Bunlar qüvvətli hesab olunur. Turşu hissədə də, məsələn, onlardan birini əlavə etsəm, deyək ki, enerji əlavə edirəm. Hər iki tərəf qüvvətli olduğuna görə su gəlir ki, onu parçalasın, parçalaya bilmir. Su onu hidroliz edə bilmir. Hidroliz nədir? Hidrosodoliz parçalamaq. Yəni, hər ikisi qüvvətlidirsə, hidrolizə uğramır. Bir tərəf qüvvətli, bir tərəf zəifdirsə, o hidrolizə uğrayacaq. Əgər turşu qüvvətlidirsə, mühit, turş mühit, deməli, hidroliz isə katyona görə hidroliz edəcək. Çünki su gəlir onu parçalamağa, katyona görə hidroliz deməkdir ki, onun hidroliz etməyinə səbəb katyonun zəif olmalıdır. Katyon zəifdir ki, su onu gəlib parçalaya bilir. İndi birinciyə baxıram, katyona görə hidroliz edəcək. Çünki onun turşu hissəsi qüvvətlidir, əsasi hissəsi zəifdir. Katyona görə hidroliz bu birə aiddir, biri buraya əlavə edirik. Sonra suda məhlulda neytral mühit verir. Xeyr, birinci duz bizə turş mühit verir, çünki turşu qüvvətli. Amma ikinci duz bizə əsasi, daha doğrusu neytral mühit verəcək. Çünki bunun əsası da qüvvətlidir, turşusu da qüvvətlidir. Hər ikisi qüvvətli olanda mühit neytral olur. Turşu qüvvətli olanda turş mühit, əsası qüvvətli olanda, yəni katyonu qüvvətli olanda əsasi mühit verəcək və ya qələvi mühit deyirlər, qələvi mühit verəcək. Amma burada neytral mühit verir, ikində bura aiddir. Məhlulda H ionlarının sayı o H ionlarının sayından çoxdur. Demək istəyir ki, bu turş mühitdir ki, hidrogen ionun sayı çoxdur. Ona görə 3-ü də buraya əlavə edirəm. Sonra 1 mol tam dissosiasiya etdikdə 2 mol ion verir. Bu isə ortaya aiddir. Çünki
Feryum SO4-də də 2 dənə iyon var. Kation anion. Feryum kationu SO4 anionu. Natrium NO3-də də 1 kation 1 anion var. Natrium kationu NO3 anionu. 2-ni də mərkəzə əlavə edəndə onda cavab D variantı olacaq. Gəldim 63-cü suala. 63-də PDF-də daha aydın görünür bu. Burada baxaq görək. Bu nədir? Yaxınlaşdıraq. Burada səhv eləmirəmsə C2H2 xlor 4 olmalıdır. D-də bax burada. Deyir ki, reaksiya X maddəsini müəyyənləşdirin. Baxın uşaqlar, nə qədər H xlor ayrılırsa yadınızda saxlayın. Nə qədər H xlor ayrılırsa reaksiya girən xlorun da sayı o qədərdir. Həmişə demişəm. Əmələ gələn halogenli birləşmənin tərkibində də o qədər halogen olacaq. Yəni burada 4 mol xlor yoxdur H xlorun içərisində. Deməli bu C2H2 xlor 4 olacaq. O qədər də xlor əmələ gələn birləşmənin tərkibində olacaq. Çünki bu mərhələ ilə gedən əvəz etmə, radikal mexanizmlə gedən əvəz etmə reaksiyasıdır. Əvvəl 1 mol xlor gəlir özünə hidrogen götürür, sonra 2-ci mol, 3-cü mol, yəni beləliklə təmiz xlorlar əvəz olunana qədər reaksiya gedir. Bizdə amma 4-cü xlor molekulu reaksiya girəndən sonra alınan birləşməni soruşur. Bu da C2H2 xlor 4 olacaq. Ümumiyyətlə bir dənə yadımıza saxlayırıq. Nə qədər H xlor çıxırsa, o qədər xlor ki reaksiya girəcək, o qədər də xlor olmalıdır alınan birləşmənin içərisində. Alınan birləşmənin içərisində belə deyək, reaksiyadan alınan xlor qədər yeni xlor əlavə edəcəyik. Hidrogen götürüb xlor əlavə edəcəyik. Burada da uyğun gələcək D variantı. Sonra gəldik nəyə? Növbəti 64-cü suala. Deyir ki, əmələ gətirdiyi birləşmə formunu müəyyən edin. 3s2-3p1 bu 3-cü dövrün 3-cü qrup elementidir. Bunun X-in variantı olacaq 3. X metaldır. Yəni bu alüminiumdur. O sıra nömrəsi 10-cu olan. Bu metaldır. Y isə deməli qeyri-metaldır. 1s2, 2s2, 2p4 sıra nömrəsi 8 olan oksigendir. Bu da olacaq qeyri-metal. Metal maksimum olanda qeyri-metal minimum göstərir. Minimum göstərmək nə deməkdir? Deməli, qrupun nömrəsindən 8 çıxırsan, bu olacaq onun oksidaşma dərəcəsi. 8-dən qrup nömrəsini çıxırsan, edir variantı. Maksimum metallar həmişə maksimum göstərir. Qrupun nömrəsinə uyğundur, bunda 3. Qeyri-metallar isə minimum göstərir. 8 çıx qrupun nömrəsi, bu eləcək 2. Bunları da yerini dəyişdirəm. 2x-in aşağısına, 3-də y-in aşağısına. x2, y3 edəcək. 64-də də cavab A variantı edəcək. İndi gəldik növbəti suala. Buton 1 ilə izomerdir. Buton 1. İzomer nə idi? İzomer odur ki, onların karbon sayı eyni, hidrogen sayı eyni, quruluşu fərqli olsun. Buton 1 ilə buton 2 izomerdir. Sadəcə 2 qat rabitənin yerinə görə izomerlik yaranıb. Bir də ola bilər ki, quruluş izomerliyi yaransın. Buton 1-dən buton 2 vəziyyət izomerliyidir. 2 qat rabitənin yerinə görə izomerlikdir. Amma 2 metil propenlə quruluş izomerliyi yaranır. Bunu necə yadımızda saxlayaq? Propende 3 dənə karbon var, 3 karbon. 2 metil deyil, ikinciyə yəni metil birləşir. Bir dənə də karbon buradadır. Cəmi 4 karbon. Deməli, buton 1-dən 2 metil propen də izomerliyi əmələ gətirir. Burada cavab 1-3-dür. 2 metil buton 1 olmaz. 1 metil burada butende də 4 dənə eləyəcək 5 dənə karbon. Pentende də 5 dənə karbon. Mənə lazım deyil. Mənə 4 dənə karbon lazımdır. O görə burada cavab 1-dən 3 cavab Y variantı edəcək. Qüvvətli elektrolitləri göstərin. 66-da. Burada olacaq miski sulfat suda yaxşı həll olan duzlu qüvvətli elektrolitdir. Kalium nitrat suda yaxşı həll olan qüvvətli elektrolitdir. Kalsium karbonat çöküntüdə elektrolit deyil. H2O isə zəif dissosiasiya edən maddədir. Zəif elektrolit hesab olunur. Ona görə 1-dən 3 cavab C variantı. Gəldim 67-ci suala. Hansı reaksiyada təzyiqi artırdıqda tarazlıq sağa doğru yerini dəyişər? Təzyiqin artması həcmin azalması tərəfə gedir. Yəni mol miqdar olan tərəfə gedir. Birinci növbədə reaksiyada iştirak edən maddələrin aqreqat halına baxmalıyıq. Aqreqat halı hamısı qazsa deməli təzyiq təsir göstərir. Eyni zamanda bərk ola bilər, amma bərk halında olan maddəyə təzyiq təsir göstərmir, onu hesab etmir. Elə bilir ki, heç reaksiyada yoxdur. İndi baxıram, burada görürəm hamısı qaz halındadır. A variantına baxıram. Təzyiqin artması reaksiyanı sağa yönəltməlidir, sağ tərəf götürməliyik. Sağda deməli mol qaz halında olan maddə mol miqdarı az olmalıdır ki, təzyiqin artması həcmin azalması tərəfə getsin. 4 mol əvvəldədir, 2 mol da sağdadır. 4-dən 2-yə burada təzyiqin
artması həcmin azalması tərəfə, yəni A variantı uyğun gəlir. Çünki sağ tərəfdə az mol miqdarı var, həcm az tərəfə gedəcək, yəni sağ tərəfə gedəcək, A uyğundur. B-yə baxıram, B-də görürəm ki, 1, 1, sol tərəfdə 2, sağ tərəfdə 2, bura təzyiq təsir etmir. C-yə baxıram, 1, 1, sol tərəfdə 2, sağ tərəfdə 2, bura təsir etmir. D-yə baxıram, 4-ün üstünə 5 gələn 9, sol tərəfdə 10, sağ tərəfdə reaksiya təzyiqin artması az olan tərəfə, yəni sol tərəfə gedəcək. Y-yə baxıram, 1 mol sol tərəfdə 1, 1, 2 mol sağ tərəfdə, yenə də təzyiqin artması həcm az olan tərəfə, sol tərəfə gedəcək. Mənə sağ tərəf lazımdır, ona görə 67-də ancaq cavab A variantı uyğun gəlir. Sonra gəlim 68-ci suala. Reaksiya üçün doğru olan ifadələri müəyyən edin. Əvəz etmə reaksiyasıdır, doğrudur. Bəli, əvəz etmə reaksiyası bəsit və mürəkkəb maddələr arasında gedir. Ondan sonra ferium 2 müsbət oksidləşdiricidir. Oksidləşdirici nədir? Elektron alan. SO4-ün 2 hidrogeni yoxdur. Mənfi 2 oksidləşmə dərəcəsi göstərir. Onda dəmir müsbət 2 olacaq. Dəmir də müsbət 2-dən sərbəst halda neytralda 0-a gedir. Dəmir müsbət 2-dən 0-a keçən zaman baxaq görək nə olur? Təbii ki, bu buradan 2 elektron almış olacaq. Mən həmişə demişəm, alınan iyonun üzərindəki yüklər oxun üzərindəki cəbri cəmə bərabər olmalıdır. Ona görə 2 elektron almış olacaq. Elektron alırsa reduksiya olunur, olur oksidləşdirici. Cavab 1-dən 2 uyğun gəlir. Çünki 2 müsbət reduksiya olunur, səhvdir. Reduksiya olunan dəmirdə elektron alın. Öz-özünə oksidləşmə reduksiyasıdır. Xeyr, molekullar arasıdır. Burada həm dəmir, həm sink dəyişir. Molekulların arasında baş verir. Bu molekullar arasında ona görə burada 1-dən 2 uyğun gələcək. 69-cu sual. 69-da deyir, alkenlərin homoloji sırasının 3-cü nümayəndəsi. Alkenlərin 1-ci nümayəndəsi etilen hesab olunur. 2-ci nümayəndəsi propen hesab olunur. 3-cü nümayəndəsi isə CH2, CH, CH2, yəni buten hesab olunur. Bu buten 1 də ola bilər, buten 2 də ola bilər və s. Yəni deməyəm budur ki, 3-cü nümayəndəsi deyəndə uşaqlar çox zaman götürür, prop 3-dür deyə götürüb propen yazılır. 3-cü nümayəndəsi deyir. Yəni orada alkenlərdə ilk nümayəndəsi 2 qat rabitə olsun deyə elə etilenden başlayır. Orada meten deyə bir şey yoxdur. Etilenden başlayır. Ona görə də etilen, propilen və butilen kimi belə götürürük. Siklopropan ilə izomerdir. Bu uyğun deyil. Çünki 4 dənədirsə, 4 dənədirsə siklobutan ilə izomer ola bilər. Sinqaraz izomeri ondan əmələ gətirir. Həndəsi izomeri əmələ gətirən izomeri mövcuddur. Bəli, əgər mən 2 qat rabitəni ortaya qoyaramsa, belə bir birləşmə ala bilərəm. Həndəsi izomerlik nədir? Həndəsi izomerlik odur ki, bir cüt eyni olsun, digərləri fərqli də ola bilər. Mən görürəm ki, bir cüt hidrogen eynidir, bir cüt də metil qrupları eynidir. Bu, həndəsi izomerlik fəzada fırlanan cis-trans izomerin əmələ gəlməsidir. Həm cis, həm də trans olması alına bilər. Buten 2-dən, buten 1-dən yox. Elə bir izomeri var, yəni. Bu doğrudur. Molekulunda 6 hidrogen atomu var. Xeyr, bu C4, H8-dir. 8 hidrogen atomu var. Ona görə də yalnız 2 uyğun gələcək. 70-ci sual. Zivə 2 nitratın suda məhlul elektrolizindən əmələ gələn maddələrin mol sayının zamandan asılı qrafikinə əsasən hansı ifadələr doğrudur? Mən zivə 2 nitratı parçalayıram. Zivə 2 nitratın parçalanmasından alınan zivə üstə gələk NO2, üstə gələk O2. Parçalanma deyir. Xeyr, uşaqlar. Bu da elektroliz mən bildim parçalanma deyir. Suda məhlulun elektrolizindən. Zivə 2 nitratın suda məhlulun elektrolizindən mən nə bildim parçalanma deyir. Aha. Suda məhlulun elektrolizindən civə pasif metal olduğu üçün katoda doğru özü irəliləyəcək. Katodda civə ayrılacaq və gedib özünə elektron alır, özünü neytrallaşdırır, neytral vəziyyətə gəlir. Oksigenli turşunun anionudursa, bu zaman həmin anionun əvəzinə OH iyonu anoda doğru hərəkət edir, oradan da oksigen ayrılır. Yəni, burada da məhlulda H-NO çıxılacaq. Mən sizə necə öyrətmişdim elektroliz, o formada üzərindən xətt çəkir, yenidə qalanları birləşdirirsiniz HNO3. Elektroliz məsələlərində daha tez əmsallaşdırmaq üçün həmsə ilk növbədə gətirib suyun qabağına 2 qoyun. Qalanlarını bərabərləşdirmək mümkündür. Suyun qabağına 2 qoysaq, 4 dənə 2 hidrogen buradadır, 2-ni 2-yə vursam eləyəcək 4. Onda HNO3-ünü qabağına gətirib 4 qoyuram. NO3-ün sayı 4 moldur, burada gətirib 2 qoyuram ki, solda da 4 mol NO3 olsun. 2 civə var, civəni də gətirib qabağına 2 qoysam, sağ-solu bərabərləşdirir. Deyir ki, əmələ gələn maddələrin mol sayının zamanın asılı qrafikinə əsasən hansı ifadə doğrudur? Zamanın asılı qrafikinə baxıram ki, ən yüksək mol yuxarıda verilir.
Deməli, bu HNO3 uyğundur, çünki bizdə 4 mol nitrat var. Ondan sonra azalan sırayla gələcək civə gəlir, yəni Y maddəsi civədir. Sonraki maddəmiz isə oksigendir. Deyir, Y adi şəraitdə qaz halındadır, xeyr, Y adi şəraitdə maye haldadır. Bu civəyə uyğundur. Birinci səhvdir. Z5 maddədir, doğrudur. Daha doğrusu Z mürəkkəb maddədir, doğrudur. Katodda ayrılan Y-dır. Katodda bəli, civə ayrılır, bu da doğrudur. X elektroddur, xeyr, X qaz halında olan oksigen qeyri-elektroddur. Elektrodlar suda yaxşı həll olan maddələri götürməliyik. Deməli, oksigen də qeyri-elektrod hesab edilir. Burada da cavab Y variantı. 71-də deyir, hansı elementin alotropik şəkil dəyişməsi yoxdur? Mən demişəm, job, bax, bunların alotropik şəkil dəyişməsi var. Karbon, oksigen, fosfor, silisium, kükürt. Karbonda almaz, qrafit, karbon, fillerin, oksigenda O2, O3, yəni oksigen, azon, sonra fosforda qırmızı, qara fosfor, silisiumda amorf kristallik silisium, kükürtdə isə plastik və kristallik kükürt. Yəni bunların bu alotropik şəkil dəyişməsi var. B variantı burada uyğundur. Bunların içərisində azot yoxdur, cavab B. Fluoretan və 2 xlorpropan natrium ilə birləşərək hürs reaksiya nəticəsində alkan əmələ gətirir. Alkanın molekulu şaxəli quruluşludur. Tərkibində ikili karbon atomu varsa, onu beynəlxalq nomenklatura ilə adlandırın. Fluoretan C2 H5 xlordur. 2 xlorpropanda 1, 2, 3 yazıram. İkincisinə xlor birləşdirirəm. CH3, CH, CH3. Yəni, bunda natrium metalı ilə reaksiyasından hürs reaksiyasıdır və fərqli radikallar birləşəndə deməli, A-nın molekulda şaxəli quruluşudur. Tərkibində ikili karbon atomu varsa. Deməli, əgər fərqli radikal birləşirsə, biz bilirik ki, hürs reaksiyası vasitəsilə 25-50% olmaqla 3 alkan alına bilər. 25-25%lər yəni özləri ilə birləşəndir. Yəni birincidən birləşəcək normal quruluşlu butan alınacaq. Normal butan heç bir şaxa yoxdur. Bunu atdım qırağa. İkinci isə izopropil radikaldır. İzopropil xloriddir. İzopropildən birləşəcək. Yəni burada CH3, CH3 və alt tərəfdən bir də CH3, CH3 qeyd edəcəm. Deməli, burada adlandırma aparsaq, ikinciyə, üçüncüyə metil birləşir. 2-3 dimetil butan. 2-3 dimetil butan. Nə istəyir məndən? Deyir ki, şaxəli olsun. Bəli, şaxəlidir və tərkibində ikili karbon atomu. Amma mən görürəm ki, burada karbon atomları, mən onu ayrı rəngdən göstərim. Baxın, bax, bu karbon atomu üçlü karbon atomudur. Niyə? Karbon atomu birləşmənin tərkibində neçə karbonla əlaqəsi varsa, ona uyğun ad verir. Bu üçlü karbondur. Aşağıdakı da üçlü karbondur. 1, 2, 3. 3 karbonla əlaqəli üçlü karbondur. Amma digərlərinə baxıram, bu birlidir, bu birlidir. Birli. Yəni 4 dənə birli var, 2 dənə də üçlü. Məndə ikili yoxdur. Deməli, eyni radikallar birləşən alınan alkan məndən istənilmir. Eynilə birləşəndə bir normal butan alındı. Bunda heç şaxə yoxdur. İzopropildən birləşəndə 2-3 dimetil butan alındı. Bunda da yoxdur. İndi fərqliləri bir-birindən birləşdirirəm. Bir dənə götürürəm izopropil radikalı. Bir dənə də götürürəm etil radikalı. CH2, CH3. Hardan xlorlar çıxıbsa, elə ki, bu metili gətirir, buradan aşağıdan birləşdirirəm. Hardan çıxıbsa, oradan birləşdirirəm. Sadəcə mən etili açıq formada yazıram. CH2, CH3 şəklində. Görürəm ki, bu birlidir, çünki bir karbon atomla əlaqəlidir. Bu birlidir, bu da bir karbon atomla əlaqəlidir. Bu artıq üçlü hesab olunur. 3 karbon atomla əlaqəsi var. CH2 isə ikili hesab olunur. 2 karbon atomla əlaqəsi var. Bəli, 2 karbon atomundan əlaqəsi olan birləşməni tapdıq. İndi bunu adlandırırıq. Adlandırmaq üçün ən uzun zənciri seçdim və radikal yaxın olan tərəfdən nömrələdim. Yəni, yuxarıdan nömrələmə aparacam. Buna uyğun olacaq. 1, 2, 3, 4. 2 metil butan. 2 metil butan alınacaq. Burada da cavab Y variantı edəcək. Y variantı edir. Gəldik 73-cü suala. X2 və 3 mol Y2, 2x Y alınır. 2 dəqiqədə 40 mol X2 sərf olunarsa, reaksiyanın Y2 və XY3-ə görə sürətlərini müəyyən edir. Ümumiyyətlə, sürəti tapmaq üçün belə bir ifadəmiz vardır. Burada qabın həcmi də verilir. Deməli, mol miqdarı verilir, zaman verilir və həcm verilir. Reaksiyanın sürətini də onsuzdan mol bölək litr bıraq dəqiqədən istəyir. Dəqiqədən istədiyinə görə dəqiqəni saniyəyə çevirmirəm. Sürət üçün belə ifadəmiz var. V bərabərdir. Nü bölək V vuraq delta T. Nü burada 40-dır. Bölürəm. V ilə 10 vuraq 2-yə. 20-yə. Niyə? Zaman 2-dir.
Həcmdəki 10-dur. 10 vuraq ki 20-yə, 40-ı da bölürəm 20-yə eləyəcək 2. Deməli, x2-yə görə sürət 2-dir. Y2-yə görə sürət 3 dəfə çox olacaq. 3 vuraq ki eləyəcək 6. Çünki əmsalı 3 dəfə artıqdır. X, Y-ə görə sürət isə əmsalı 2 olduğuna görə x-in əmsalından 2 dəfə çox olduğuna görə sürət də əmsala əsasən müəyyən olunur. Onda onun sürəti də x2-nin sürətindən 2 dəfə çox olacaq, eləyəcək 4. Onda Y2-yə görə 6, x, Y-ə görə reaksiyan sürəti 4 eləyir. Ona görə də 73-də cavabı A variantı seçəcək. Sonra gəldi birinci karbon atomunun oksitləşmə dərəcəsi və hibridləşmə vəziyyəti. 2 qat rabitə yaxın olan tərəfdən nömrəli etdiyə birinci karbon atomumuz olur CH2. CH2 karbonun oksitləşmə dərəcəsi hər bir karbona öz ailəsi kimi baxır. Ayrıca CH2-ni ayrıca götürsəm, hidrogenin oksitləşmə dərəcəsi müsbət 1, vururam 2, eləyəcək müsbət 2, onda karbon eləyəcək mənfi 2. Hibrid vəziyyəti də bundan 3 dənə sigma çıxdığına görə 2 dənə hidrogenlə birləşir, bir dənə də karbonla birləşir. 3 dənə sigma çıxdığına görə ümumiyyətlə 2 qat rabitəyə birləşibsə və 3 dənə sigma çıxdığına görə 3 sigmaya uyğun olaraq hansı olacaq? sp2. Bir dənə s, 2 dənə p, cəmi 3 dənə hibrid orbital olan sp2 hibrid vəziyyətini seçəcəyik. Deməli, oksitləşmə dərəcəsi mənfi 2, hibrid vəziyyəti sp2, onda 74-də cavab D variantı edəcəyik. Deyir, butan üçün hansı ifadə doğrudur? 75-ci sualda. Adi şəraitdə maye haldadır, xeyr. Metan, etan, propan, butan. Bunlar 4-ü də qaz halındadır. Birinci sual səhvdir. İzomerləşmə reaksiyasına daxil olur, bəli. Butandan 2 metil propan almaq mümkündür. Alüminium klorid katalizatorun iştirakında. Propan ilə izomerdir, xeyr. İzomer nədir? Formulu eyni, karbon hidrogen sayı eyni, quruluşu fərqli olsun. Burada propanda 3 karbon var, butanda 4 karbon uyğun deyil. Yanacaq kimi istifadə olunur, doğrudur. Bütün qaz halında olan alkanlar yanacaq kimi istifadə olunur. Burada da 2, 4 cavab B variantı edəcək. İndi gəlirik növbəti sual. M qram kalium fluor, M qram kalium xlor, M qram kalium brom maddələr suda tam halda məhlulların qatılıqlarını müqayisə edin. Burada əslində heç bir maddənin dəxli yoxdur. Hər ikisinin hamısının kütləsi eyni verdiyinə görə, suyun da kütləsi bərabər olduğuna görə bunların qatılığı da bərabər olacaq. Qatılıq nə ilə ifadə olunur? Qatılıq tapmaq üçün maddənin kütləsini burada verib M. Bölürəm. Maddə ilə suyun kütlələri cəminə M plus M. Bu deyəcək 2M. M'lər ixtisar gedəcək. Vuraq 100. Eləcək 2-də 1 vuraq 100, yəni 50%. Hər birində maddənin növündən asılı olmayaq. Hər birində kütlə M verilib. Maddənin kütləsi suda M qram verilib. Onda da hər birində 50% çıxacaq. Onda da cavab C variantı uyğun gəlir. Çünki hər birinin qatılığı bir-birinə bərabər olacaq. Deməli, indi gəldik hansı suala? Növbəti suala. Neçənci sual idi bu? 76. Gəldik 77-ci suala. 77-ci sualda nə deyir? Tam reaksiya daxil olan maddələrin mol sayı alınan duz. 2 mol natrium OH, 1 mol H3PO4 gedir. Deməli, bu duzun tərkibində 2 dənə natrium olacaq. 2 natrium varsa H3PO4-dən necə duz əmələ gələ bilər? Bunun 2 natriumu varsa, deməli 3 hidrogendən 2 əvəz olunub da, biri olduğu kimi qalıb. Natrium 2 H2PO4, natrium hidroortofosfor. Sonra deyir ki, 2 mol natrium OH, 2 mol H3PO4 lazımdır. Onları da ixtisar eləsək, birin birə nisbəti. Yəni, H3PO4-ün tərkibindəki hidrogenin birini natriumdan əvəz eləyin. Çünki bunları ixtisar eləsək, birin birə nisbətində eləyəcək. 1 mol natrium olmalıdır, deməli, bu duzun içərisində 3 hidrogenim var, axı, onun birini natriumdan əvəz eləyərəm, ikisinə dəymirəm, olduğu kimi qalır. Natrium dihidroortofosfor. İndi 3 mol natrium, 1 mol H3PO4 deyirsə, deməli, 3 mol natrium var bunun içərisində. Natrium 3, PO4 kimi onu işarə edəcəyik. Natrium 3, PO4, 3 hidrogen, 3-ü də natriumdan əvəz olunur. Sonra nə edirəm? Alınan duz yazdım, turş duzu müəyyən edin. Təbii ki, turş duz nədir? Tərkibində hidrogen olan duzlardır ki, onda da A, B uyğun gəlir, cavab C variantı edəcək. İndi gəldik 78-ə. Kauçukun alınmasında monomer kimi istifadə edilə bilən alkadiyenlər seçəcəyik. Alkadiyenlərdə də 2-2 qat rabitədir. Kauçuk ancaq alkadiyenlərdən alınır. Onların polimerləşməsindən alınan birləşmənin içərisində 2-2 qatdan biri qalır. Ona görə ondan kauçuk istehsalında istifadə olunur. Burada da 2-2 qatı olan alkadiyenlər 1-dən 3 götürəcəyik. Bu da deyən 1-3, yəni didini.
Bir də 2 xlorbuta-diyen 1,3, yəni xlorpren istifadə edəcək ki, onlardan kauçuk olaq. Ona görə cavab D variantı edəcək. 78'dir. Sonra 79. Hansı maddə bromlu suyu rəngsizləşdirmir? Təbii ki, alkanlar doymuş birləşmələr olduğuna görə bromlu suyu rəngsizləşdirmir. 79 cavab A variantı. Alkan axırı anla qutarı etan götürəcəyik. 80-ci suala. Hansı maddənin dissosiasiyasının birinci mərhələsində eyni yüklü anyonlar alınır? Biz bilirik ki, natrium H2PO4, anion H2PO4 hissəsidir, katyonda isə natrium. Görürəm ki, H3PO4 turşusundan əmələ gəlib H2PO4, yəni mən də demişəm ki, neçə hidrogeni yoxdursa o qədər üzərinə mənfi qoyursam. Mən görürəm ki, H2PO4 olmalıdır. İndi burada H2PO4-dür, bir hidrogeni yoxdur, bir dənə mənfi qoyuram, yəni mənfi 1 yüklüdür. Kalium 2H2PO4'ə baxıram. Görürəm ki, HPO4 burada anyondur, kalium katyondur. Yenə baxıram, neçə hidrogeni yoxdur. Bir hidrogeni var, ikisi yoxdur, 2 mənfi. Kalium 3PO4'ə baxıram, görürəm PO4'dür, 3 hidrogeni yoxdur, 3 mənfi. H3PO4 isə birinci mərhələdən bunu dissosiasiya etsəm, H müsbət olacaq, üstə gələk PO4. Deməli, bu mərhələ şəkildə dissosiasiya. Birinci H müsbət ayrılır və H2PO4 mənfi qalır. Yəni, normal duzlar bir mərhələdə gedir. Normalda 2 qatlı qarışıqdır. Digər duzlar isə turşular isə mərhələ gedəcək. Digər duzlar da mərhələ şəkildə gedir. Bir hidrogeni yoxdur. H müsbət və H2PO4. Məndən soruşur ki, hansı anyonların yükləri eynidir. Ona görə də burada cavab 1,4 götürəcəm. Çünki burada da H2PO4 mənfi, burada da H2PO4 mənfi var. Ona görə də 1,4 götürüləcək. Cavab D variantı 80-də. Ondan sonra yuxarıdakı göstərilən hadisələrin hansı kimyəvi hadisə azot qazının mayeləşdirilməsi, burada aqreqat halının dəyişməsidir, kondensasiyadır, bir uyğun gəlir. Üzüm şirəsindən sirkənin alınması burada uyğun gəlmir. Niyə görə? Çünki o kimyəvi prosesdir, üzümdən sirkə turşusunun alınması. Belə deyək də, glikozadan elə bir şey alınır mərhələ ilə, ona görə də bu uyğun deyil. Şəkərin suda məhlulun kristallaşma üsulu ilə ayrılması burada uyğun gələcək. Kristallaşması, şəkərin suda məhlulunun kristallaşma üsulundan ayrılması. Burada baxaq görək. Bu fiziki bir hadisədir. Birinci fizikidir, üçüncüsü fizikidir, ikincisi kimyəvidir. Məndən altı soruşur, kimyəvi soruşur. Kimyəvi soruşursa yalnız 2 uyğun gələcək. Çünki glikozadan sirkənin alınmasıdır, bu kimyəvi gedir. Yalnız 2 Y variantı olacaq. Doğru olanları müəyyən edin. Xrom 6 oksid, turşu oksiddir, doğrudur. Demişəm, 1-2 variantlı metal oksidlərə əsası 3-4 amfoter, 5-6, 7 turşu, bu doğrudur. Magnezium hidrosulfat əsaslı. Hidro sözü varsa, xeyr, hidro sözü varsa olacaq magnezium hidrosulfat belə yazılır. Hidro sözü varsa heç yazmazsınız da formunu bilin ki, onun tərkibində hidrogen var, bu turş duzdur. Dəmir 3 hidroksid əsasdır, dəmir 2 hidroksid əsasdır. Bəli, dəmir yazıram. Ferium OH2 əsasdır. Kalium klorat turş duzdur. Xeyr, bunun içərisində hidro sözü yoxdur ki, biz turş duz sözü deyək. Turş duzda hidro sözü olmalıdır. Ona görə də 4 uyğun gəlmir, o normal duz olmalıdır. Məndən də soruşur ki, hansı doğrudur. Ona görə də burada cavab 1-3 olacaq Y variantı. 83-cü sualda etilən üçün doğru ifadələri müəyyən edin. Birinci yazı bromlu suyu rəngsizləşdirir. Bəli, doymamış birləşmədə rəngsizləşdirir. Adi şəraitdə maye haldadır, xeyr, qaz haldadır. Propenin homologudur. Bəli, doğrudur. Homolog bir-birinə CH qrup qədər fərqlənir. Burada 1-3. Etanla izomerdir. Etanla izomerdirmi? Xeyr, etanla izomer deyil. Etan ayrı sinifdir, bu ayrı sinifdir. Ona görə burada 1-3 olacaq cavab. Nisbi molekul kütləsi 55, proton sayı n, neytron sayı n+5. Nisbi molekul kütləsi protonla neytron cəminə bərabər olduğuna görə burada 2n üstə gələk 5 bərabərdir 55, 2n bərabərdir 50, n bərabərdir 25. Yəni proton sayı 25, neytron sayı 30-dur. Mən yuxarıda 25 tapmışamsa gətirirəm, aşağıda n-i yerinə qoyuram. 25 çıx 1 eləyəcək 24. Onda bu proton sayı 24-dürsə, neytron sayı 52 çıx 24 eləyəcək nə qədər? Deməli 52-dən də 24 çıxarıq. 28 edəcək. Tək burada bu xromdur, Y xromdur. Xromu yadımızda saxlayaq. Sıra nömrəsi 24-dən 29 demişdim əzbərin. Xrom 24-dürsə, bu 3D5 4S1-dir formulu. 24-dür.
3D5 4S1'dir. Misdə 29 idi. 3D 4S1. İndi buradan misdən söhbət getmir. 24 verib xromdan söhbət gedir. Deyir x, y atmaq üçün eyni olan ifadələri müəyyən edin. Tək elektronların sayı xeyr 25-də əgər bu manqan da əslində lap tutaq ki bilmirsiniz, elə belə də yaza bilərsiniz. 25 isə bu 3D5 4S2-dir. Tək elektronların sayı görürəm ki xromda 6 dənədir, amma manqanda 5 dənədir. Bu uyğun deyil. Neytronların sayı görürəm ki, birində 30, birində 28 uyğun deyil. D elektronların sayı uyğundur. Bəli, hər ikisində 5-5 D elektron var. P elektronların sayı da uyğun olacaq. Çünki bura qədər dola gəlir. 1s2, 2s2, 2p6, orada 2p6 var, bir də 3p6 var. Hər ikisində 2p6, 3p6. Hər ikisində 12 proton var. Bu da doğrudur. S elektron sayı eyni deyil. Çünki 1s2, 2s2, 3s2, 4s1. Manqanda isə 1s2, 2s2, 3s2, 4s2. Yəni manqanda 8 dənə, xromda isə 7 dənədir. Yəni burada cavab 3, 4 edəcək. Ondan sonra gəldik 85-ci sual. Tam yanmasından alınan karbon qazının mol sayı kütləsi verib. C3H4-ün kütləsi 40-dır. MR-i hesablasaq MR C3H4 bu eləyir 40. Amma bizdə verib 80, deməli 2 mol verilib. Tam yanmasından alınan karbon qazının mol sayı 1 molundan 1 mol C3H4-dən 3 mol karbon qazı alınır. Burada 2 mol verilibsə, 2 mol C3H4 verilibsə 6 mol karbon qazı alınacaq. 6 mol karbon qazı alınacaq. Məndə də x bərabərdir 6 eləyir. İndi gəldik 86-cı suala. 160 qram suda həll olan maddə şəkər, əmələ gələn məhlulda şəkərin kütlə payı 20%. Götürülən şəkərin kütləsi isə A verilib bizdə. Deməli, şəkərin kütlə payı 20%-dirsə, suda 160 qramdır. 160 üstə gələk x, üstə gələk x bölək 160 üstə gələk x vıraq 100. Mən niyə belə yazdım? Suyum 160 qramdır. Maddəm isə bilmirəm x qramdır. Bunun da kütlə payı 20. Götürülən şəkərin kütləsini istəyir. Deməli, məhlul nədən ibarətdir? Məhlul maddə ilə şəkərin cəmindən ibarətdir. Maddə ilə şəkərin cəmindən ibarətdir. Bax, buradan bura ixtisar edirəm. Burada 5 qalır. 5x bərabərdir 160 üstə gələk x. 4x bərabərdir 160. X də bərabərdir eləyir 40. Yəni, burada götürülən şəkərin kütləsini tapmış olduq 40. Çünki kütlə payını tapmaq üçün maddənin kütləsini məhlulun kütləsinə bölürəm. Məhlulda 160-dan x-in cəminə bərabər olacaq. 87-ci suala gəldik. Normal duzun tərkibində hidrogen götürməyəcək. Normal duza A-dan C uyğun gələcək. Turş duza tərkibində hidrogen olmalıdır. Yəni H4-dən başqa, yəni turşu qalığın tərkibində hidrogen qalmalıdır. Bura B uyğun gəlir, bir də Y uyğun gəlir. Əsaslı duzun da tərkibində OH olmalıdır. Ona görə də burada cavab D variant, D uyğun gələcək. Sonra gəldim 88-ci sual. 88-ci sualda 2 mol kalium OH və karbonat əlavə olunur. Bu karbon qazı karbonat turşusunun anhidridi hesab olunur. Ona uyğun tapırıq. 2 mol elə bir ki kalium OH-dır, təsəvvür edin. Burada da 1 x mol H2 karbonat verib. H2 karbonat və mənə deyir ki, burada turş duzu alınır. Əgər mən 2-nin 1-ə nisbətini götürsəm, mən də demişəm ki, uşaqlar, OH-ın sayı H-ın sayına bərabər olanda normal duz alınır. Burada 2 OH-dır, bax 2 OH, 2 dənə də H-dır. Onda bunların sayı bərabər olarsa normal duz. Əgər mən hidrogenin sayını çox götürsəm, onda turş duz alınır. Ona görə də H2 karbonat üçün qabağına 2 qoyuram ki, hidrogenin sayı artıq olsun. 1 yox, 2 mol olsun. Ona görə x-in qabağına 2 qoysam kifayətdir. Mən niyə görə bunu yazdım? Əslində karbon qazı ilə kalium OH-ın reaksiyasını yaza bilərik. Məsələn, yazıram kalium OH üstə gələk karbon qazı. Buradan alınacaq kalium H, karbon O3. 1-in 1-ə nisbətində olanda görürəm ki, turş duzu alınır. 1-in 1-ə nisbətində. Yəni, bura 2 mol. Bura 2 mol yazsam, burada 2 mol alınacaq. O ixtisar eləsəm, çünki 1-in 1-ə nisbətində alınacaq. Turş duz. Yəni, istəyirsən bunu karbon qazı, karbonatın anhidridi şəklində elə ki, ona uyğun gələn turşudur, ona uyğun hidrogenin OH-ın sayını bərabərləşdirib, istəyirsən reaksiyon yaz. Hər ikisinə görəcək ki, turş duz. 2 mol natrium OH, deməli x-i 2 tapdıq. 2 mol natrium OH və karbon qazı bu zaman normal duz deyir. Kalium OH üstə gələk karbon qazı mənə deyir ki, normal duz alınsın. Yəni kalium 2 karbon OH alınsın, üstə gələk su. Onda kaliumun sayı 2 olduğuna görə bura 2 qoyaram. Ondan sonra sağa solu bərabərləşdirəm. Mən görürəm ki, 2 mol kalium OH-a 1 mol karbonat gedir. Yəni, normal duz almaq üçün karbon qazı mol miqdarını 1 mol götürərəm. Sonra gəldim üçüncüyə.
Magnezium karbonat, karbon qazı su və bu zaman turş duzun əmələ gəlməsi. Magnezium karbonat götürürəm, üstə gələk karbon qazı, üstə gələk su, əmələ gələcək magnezium H, karbon OH-dən 2 dəfə götürürəm. Çünki karbon da 2 dənədir, oksigenlərin sayını da eləcək, magnezium H, karbon OH-dən 2 dəfə. Əgər bura 2 götürmüşəmsə, karbon qazda 2, burada 2 götürəcəm, yəni Z-i də 2 götürmüş olacağım. Və burada da X, Y, Z-in cəmini istəyir. X2, Y1, Z2, bunların da cəm eləyəcək 5. Sonra deyir, natrium xlorun suda məhlulun elektroz zamanı baş verən reaksiyanın tənliyini yazın. 3 molcusun tam elektroz zamanı əmələ gələn qələbin kütləsini müəyyən edin. Natrium xlorun suda məhlulun elektrozini yazıram. Alınacaq suda məhlulun elektrozindən katodda H2, anodda oksigen və məhlulda natrium OH əmələ gələcək. Əmsallaşdırmaq üçün həmişə demişəm suyun qabağına 2 qoyun. Görürəm ki, burada O2 yox, burada xlor 2 olmalıdır uşaqlar. Xlor 2. 2 xlor var deyə bura 2 qoyuram. 2 də natrium bura qoydum. Sağ solu bərabərləşdirdim. 1 mol duzun əgər 2 mol duz götürülürsə 2 mol natrium OH alınır. Qələvi də buradakı natrium OH-dır. 3 mol duz götürsəm 3 mol natrium OH alınır. 1 mol natrium OH-ın emeri 40-dırsa 3 mol natrium OH-ın da emeri 3 vura 40 eləyəcək 120. İndi gəldik sonuncu sual. Turşu tam dissosiasiya etdikdə 15 mol ion əmələ gəlir. Turşunun dissosiasiya tənliyini yazın. Turşu H2 burada hansıdır duzlu görək, turşudur görək. Biraz təmizlədim. Hə, görünür ki, burada deməli sulfat turşusudur. 1 mol sulfat turşusundan neçə dənə ion əmələ gəlir? H2SO4 yazıram. 2 hidrogen kationu, bir dənə də SO4 anionu, cəmi 3 mol ion əmələ gəlir. Mənə deyir ki, 15 ion əmələ gəlsin. 1 mol sulfat parçalında 3 mol ion əmələ gəlsə, bəs 15 mol ion əmələ gələndə nə qədər sulfat turşusu parçalanacaq? 3 mol iyona 1 mol sulfat turşusu uyğun gəlir, 15 mol iyona da 15 bölək 3, yəni 5 mol sulfat turşusu uyğun gələcək. Turşun dissosiasiya tənliyini yazın, yazdıq. A-nı müəyyən edin, A bərabərdir 5 tapdıq. Bu da deməli birinci qrup 11-ci sinif güvən 2026 sınaq 8-in variant B-nin izahı.